İran yaxın şərqdə yerləşir və orada özünə böyük problemlər yaratsa da Tehranın hələ də kifayət qədər gücü var. Bu barədə Rusiya yaxın şərq Cumhurbaşkanı prezidenti Yevgeni Satanovski yanvarın 22-sində News Armenia nəşrinin müxbiri ilə söhbətində danışıb. Bəs İran Ermənistan üçün döyüşəcəkmi? Xeyr, bu olmayacaq. Türkiyə ilə müharibəyə gedəcəkmi? Xeyr, bu da olmayacaq. Azərbaycanla da müharibə olmayacaq. Yəqin ki, təhdidlər olacaq, deyə Satanovski vurğulayıb. Satanovski xatırladı ki, Ermənistan-İran əməkdaşlığı, Ermənistan-Türkiyə qarşı durması, Ermənistan-Azərbaycan qarşı durması, İran və Azərbaycan arasında mürəkkəb münasibətlər və Azərbaycan-Türkiyə ilə müttəfiqlik münasibətləri uzun tarixə malikdir. Bugün Ermənistanın hazırki rəhbərliyi Amerika Birləşmiş Ştatları və Fransaya daha çox arxalanır. Baxaq görək bütün bunlar Ermənistana, o cümlədən qondarma Zəngəzur dəhlizi məsələsində necə kömək edəcək deyə ekspert fikrini yekunlaşdırıb.